Onda uşaq mən kameramı bağlayacağım oldu. Sessiz yani. Hə? Səsimi eşidirsiniz uşaqlar? Səsim gəlir sizə, səsim. Xeyr, mənim gəlmir. Hə, bu proqram bu işi pisdir. Bir dənə bu proqramda bircə saniyə uşaqlar. Səsim yenə gəlmir. Bircə saniyə. Səhifəni yenidən yükləmək biraz dəqiqə. Səsim gəlir indi. Bəli. O sorun olur deyə o proqramda görə indi nə edir o proqram? Hə, yazır indi uşaqlar. Bir balaca sorun olur həmişə. Səhifəni yeniləməliyəm ona görə. Deməli, bizdə nə idi məsələ? Hə, məsələ budur da 22-ci sualı, düzdür? Deyir evdən çıxarkən 4 dənə qardaş Ekranınızı var. görmür. Necə? Ekranınız görmür. Hay, bu paylaşmamışam. Bircə saniyə uşaqlar. Bircə saniyə. Hə, gözün gəlir indi ekran. Uşağa görünür ekran indi. Görünmür. Hə, səsim gəlir normal. Bəli. Əla. Baxın, deyir ki, evdən çıxarkən 4 dənə qardaş var. Bu 4 dənə qardaşdan hərəsi birinin belə deyək ki, necə deyirlər, telefonunu və yaxud da ki, saatını götürür. İndi gəlin bura baxaq. Məsələn, baxıram, deyir ki, 4 dənə qardaş. Bir dənə belə bir şəkil çəkəcəm. Səliqəli, səliqəsiz nə isə. Birin belə olsun. Cədvəl kimi düzəldəcəm ki, biraz belə səliqəli olsun. Siz tam başa düşə biləsiniz bu sual tipini. Məsələn, bura yazaq. Aha. Nəysə, belə. Deməli, bura olsun saat. Yəni, belə düzəldim, qəşəng olmadı. Aha. Səsim normal gəlirmi sizə? Bəli. Uşaqlar, bura olsun saat. Saat. Deməli, burada olsun telefon. Telefon. İndi gəlin xəttlərimizə görə bunlar neçə qardaşdır? 1 qardaş, 2 qardaş, 3, 4 nəfərdirlər. 4 dənə qardaşlar bunlar. İndi baxaq uşaqlar, qardaşlarımızdan görən kimlər var bizim? Deməli, Fuad, Musa, Səlim və Nail. Yazıram bura Fuad, Musa, Səlim, bir də kimdir? Nail. Bu bizim qardaşlarımız. Niyə belə yazdım uşaqlar? Çünki bunlar hərəsi birinin telefonunu, birinin... Burada adları yazacağım. Kim kimin nəyin götürüb. İndi baxaq. Eyni bir qardaşın telefonunu Fuad... Aha. Eyni bir dənə qardaşın telefonunu Fuad götürüb. Saatını isə Musa. Tamam. Fuadın saatını götürən qardaş Musanın telefonunu götürüb. Deməli, kimdirsə Fuadın nəyini götürüb? Fuadın saatını götürüb. Aha, Fuadın saatını götürüb, Musanın isə telefonunu götürdü. Bura mənə heç nə vermir. Səlim isə Nailin telefonunu götürdü. Səlim kimin telefonunu götürüb? Birinci Səlim Nailin telefonunu götürüb.
Əgər Səlim Nailin telefonunu götürsə, görə kimisə saatını götürüb. Düzdür? Aha, gəldi davam edək. Qayıdaq yuxarı. Eyni bir qardaşın telefonunu Fuad götürüb, saatını isə Musa götürüb. Deməli, Səlim özü Nailin telefonunu götürüb. İndi baxaq. Fuadın saatını götürən qardaş Musanın telefonunu götürdü. Burada hərəsi ümumiyyətlə Nail gedib Səlimin kiminsə telefonunu götürməlidir artıq. Səlimin telefonunu götürə bilməz. Düzdür? Çünki birinin uşaqlar eyni əşyasını götürə bilməz. Hərəsi birinin digərini. Məsələn, əgər Səlim gedib Nailin telefonunu götürübsə, onda Nail Səlimdən heç nə götürməyib. Nail ya Fuaddan götürüb, ya da Musadan götürüb. İkisindən birindən götürübdür, mütləq ki. İndi baxaq, deyir ki, Fuadın saatını götürən qardaş Musanın da telefonunu götürüb. Deməli, bu kimdir onda? Deməli, bu ikisi deyil də. Səlim də ola bilməzsə, deməli, Nail Fuadın saatını götürüb. Musanın da nəyini götürüb? Telefonunu. Burada yazacağım Musa. Buradanca aydın olur uşaqlar əslində. Bundan bunu bitirdik. Sonra nə deyir bizə? Sonra dedik ki, uşaqlar, Nail, məsələn, Səlimin, necə deyərlər, heç nəyini artıq götürə bilməz. Səbəb var idi. Bu gedib Nail artıq Səlimdən yox. Səlim Naildən onsuz da götürübdür. Deməli, Nail ya Fuaddan götürəcək, ya da Musadan olacaq. Ya da Fuad gedib kimdən indi nə götürməlidir? Əgər Nail Fuadın getirib uşaqlar, nəyini götürüb Nail Fuadın saatını götürübsə, Fuad Nailin nəyini götürə bilər? Və yaxud da ki, Fuad Müəllim, bəli, bizdən istədiyini tapmışıq belə. nə istəyir bizdən? Nail deyir kimin telefonu, kimin saatını götürdü. Mən necə başlayıb araşdırıram burada. Bəli, tapmışıq. Bəli. Heç mən bura inanın ki, fikir vermirəm uşaqlar. Gedib araşdırıram. Baxın, mən onu da tapa bilərəm əslində. Bir dənə tapım ürəyimdə qalmasın da. Məsələn, Səlim Nailin telefonunu götürüb. Əgər Səlim Nailin telefonunu götürübsə, artıq Naildən heç nə götürə bilməz. Ya Fuaddan götürə bilər, ya da ki, Səlim Musadan nəsə götürə bilər. İndi baxın, eyni bir qardaşın telefonunu Fuad, deməli, Nail gedib, əgər telefonu götürüb Musanın, saatı da götürüb Nail saatı Fuaddan götürübsə, Səlim nə etməlidir? Səlim də artıq baxın belə deyək də, Səlimdə onda kim var? Deməli Səlim gedib Musanın saatını götürməlidir. Bu da belə. İndi bu digərini Musanın saatını götürübsə, bu Musa nə edəcək? Musa da gedib onda heç nə Səlimin saatını götürə bilər. Səlimin saatını götürübsə, Musa təzədən gedib Fuaddan nəsə götürə bilər, heç nə. Fuad da gedib Musadan bir şey götürə bilər, vəssalam. Fuad da gedib Naildən bir şey, məsələn, saatını götürə bilər, vəssalam. Normalda düz cavab çıxmışdı, amma yəni hamısını demiş oldum. Növbəti uşaqlar burada. 31. 31-ə qədər varmı? Bir dəqiqə. 31. Gəlin baxaq bura. Deyək ki, uşaqlar 5 dənə qardaş var. 15, 18, və yazıram yaşları bura. 15, 18, 13, 19 və 14. Bu bizim yaşlarımızdır. Görə sonra bizdən nə deyir burada ümumiyyətlə? Burada deyir ki, uşaqlar, Hüseyin yaşca Caviddən böyükdür. İndi bir dənə bərabərlik halına gətirəcəm. Hüseyin. Caviddən yaşca böyüksə, Cavid hardasa buralarda bir tərəfdədir. Əlidən isə kiçik. Deməli, Əli haralarda uşaqlar, buralarda bir tərəflərdədir, yaş olaraq. Süleyman qardaşlar, bir dənə gəlin bunu bir balaca ortadan yazaq, çünki biraz belə. Sonra nə deyir? Buranı bitirdik. Süleyman qardaşların içərisində ən böyüyüdürsə, deməli, onda Süleyman hardasa burada bir tərəfdədir və yaşı da 19-dur. Neçə qardaş əlimizdə var? 1, 2, 3, 4, 5. 5-i var əlimizdə. 1, 2, 3, 4 dənəsini yazmışam. Əli yaşca Elvindən kiçikdir. Əli yaşca da Elvindən kiçikdirsə, Əli hardasa, belə deyək də, Əli hardasa, bax, buralarda bir tərəfdədir. Yox, Əli yox. Əli yaşca Elvindən kiçiksə, Elvin onda buralarda bir tərəflərdədir. Aydındır?
Hə. İndi bizdən kimi soruşur? Əgər 19 burdadırsa, 19 yaşları düzək. 19, sonra kim gəlir bir də bizə? 19 budursa, 18 bura olsa, 19, 18. Bizdə kimdir? Əli 15, Hüseynə düşər 14, 13. Bir dənə baxaq. Süleyman qardaşlar içərisində ən böyüdür. Deməli, Süleymanın 19 yaşı var uşaqlar. Hüseyn yaşca Caviddən böyük, Əlidən isə kiçikdir. Aha, bunu da qoyduq bura. Sonra Əli yaşca Elvindən kiçikdirsə, deməli Elvin hardasa Əlidən daha da belə deyək ki, böyükdür. İndi bizdən 15 yaş olan kimdir? Əli olurdu uşaqlar. Başa düşüldü? Ben. Aha, sonra 36. 36. Belə sualları çalışın ki, bu formada baxın. 36-ya baxaq. Yenə deyəsən yaş məsələsidir, hə? Və yenə deyirəm, bax, belə yaş məsələsini çalışın, mənim yazdığım kimi yazın ki, hər zaman doğru olacaq. İndi yazıram. Ceyla, Leyla, dəqiqə, Fidan, Bəhruz, Xalid bu yaşlardadır. Deməli, 25 yaşındadır kimdirsə, 24 yaşındadır, 23 yaşındadır, 20 və 18 yaşlarındadır. Bunlar hərəsi 2-5 nəfərdirlər. Yazıb ki, Bəhruz Leyladan kiçikdirsə, deməli, onda Leyla belə çıxır ki, Bəhruzdan daha böyükdür yaşca. Sonra nə yazıb? Bir də bunları biraz aralı yazaq bir-birindən, dəqiq olsun da. Ortaya bəlkə kimsə düşdü. Bəhruz Leyladan kiçik, Ceyladan isə böyüksə, Ceyla da hardasa buralarda bir tərəfdədir. Xalid yaşca ən kiçik deyil. Nə Fidan, nə də Xalid Ceyladan böyük deyil. Deməli uşaqlar, onda Fidan axırda olacaq. Xalid buralarda. Sizcə niyə? Xalid yaşca ən kiçik deyil. Sonra nə Fidan, nə də Xalid Ceyladan böyük deyil. Deməli Ceyladan aşağıdadırlar bunlar. Və Xalid də sonuncu olmadığına görə Fidan avtomatik gedir, sona düşür. İndi bizdən Fidan və Bəhruzun yaşlarını isə gəlin düzək. Ən böyük bizdə kimdir? Yaş olaraq 25 bu qızdır. Sonra 25-dən bir pillə düşürəm, 24 buradır. Ceylada 24-dən bir pillə 23 buradır. X-ə kim idi? Xalid olacaq 20. Ən kiçiyimiz olur Fidan. İndi bizdən kimləri? Fidanla Bəhruzun yaşları neçədir? Fidanın 18 yaşı var, Bəhruzun da 24 yaşı var. Bəhruzda 24, Fidanda 18, hansındadır? Bəhruz, Fidan, Y variantı. Tam aydın oldu. Böyle. Aha. Keçək növbətiyə. Burada səni çaşdıran məqam nə idi? Bilmem yani yazamadım. Hə, tamam, problem yoxdur. Baxarsan bir daha. Keçək uşaqlar 40-a qədər? Yok. Yoxdur. 50-yə qədər? 42. 40, 41, düzdür? 41 eşitdim. 41 demem lazım. Tamam, okey. 41-ə baxaq, sonra da 42-yə. Bu 42-ni çox uşaq niyə səhv yazır, mən bilmirəm. Çox uşağın səhv olub 42. Deməli, uşaq deyir ki, Ayda, Sevinç, Emilya və Aygün adlı 5 dənə dost. Baxın, yazaq bir dəqiqə. Deməli, Aidə, Sevinç, sonra Emilya, Emin, Aygün. Bunlar 5 nəfərdirlər. Gəlin xətlərimizi də çəkək, qarışmasın, görək bunlar nə iş görürlər. Sonra baxaq. Menecer, psixoloq və ABCD şəhərlərində işləyirlər. Deməli, nə işləyirlər? Menecer işləyirlər. Sonra psixoloq işləyirlər. Laborant işləyirlər. Nə yazıb? Operator. Nə yazıblar? Bir dəqiqə. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5. Menecer, psixoloq, laborant, operator. Hə, satıcı kimi. Operator və satıcı. Və A, B, C, D və Y şəhərlərində yazaram. A-dır, B-dir, C-dir, D-dir və Y şəhərlərində. Gəlin xətlərimizi çəkək, başlayaq plus minuslarımızı qoymağa. Aha. Deməli, başlayaq uşaqlar, rəngimizi dəyişək. Deyir ki, həmçinin bu dostlar haqqında məlumdur. Aydənin uşaqlıq
arzusu psixoloq olmaq olsa da o hazırda A şəhərində menecerdir. Deməli, Ayda psixoloq olmaq istəyirdi, amma harda işləyir hal-hazırda A şəhərində işləyir və menecerdir. Deməli, digər yerlər bizə uyğun deyil. Digərlər zaten menecerdə ola bilməz. A şəhərində də işləyə bilməzlər. Çıxaqlarımızı qoyduq. Bu getdi. Aygün Aydənin uşaqlıq arzusu olan peşəyə yiyələnmişdirsə, deməli, Aygün Aydənin uşaqlıq arzusu əgər psixoloqdursa, deməli, Aygün onda psixoloqdur. Yerdə qalanlar ola bilməz psixoloq. Aha. Və harda işləyir və B şəhərində çalışmır. B-ni də çıxaq qoyduq. A ilə B-yə çıxaq qoyduq. Tamam, okay, getdik. Davam edək. Sevinç operatordur. Sevinci tapaq. Sevinç operatordur. Yerdə qalanlar ola bilməz. Sevinç operatordur və o nə D, nə də E şəhərində işləmir. Nə D-də, nə də E-də işləmir. A-da da zaten işləyə bilməz. Sonra Emin C şəhərində işləmir. Emini tapıram. Emin C şəhərində işləmir. Sonra Emin C-də işləmir. Başqa işinə demir Emin haqqında. Burada da işləyə bilməz zaten. Bu da burada işləyə bilməz. Sonra Emin C şəhərində işləmir. Emin satıcı deyil. Emin satıcı da deyilsə, deməli Emin laborantdır. Laboratlı nədir bu? Laborantdır. Mən səhv oxudum yoxsa? Emindir də düzdür. Bu da Emindir, bu Emildir. Eminə plus qoyanda bura məcbur minus qoyam, buna da plus qoyam, satıcıdır. Pluslarımızı düzək. Sonra bunları da götürdük. İndi görün Emin satıcı deyil. Satıcı olan B şəhərində işləyir. Satıcı olan kimdir bizdə? Emil B şəhərində işləyirsə, deməli bu avtomatik B şəhərində işləyə bilməz. Və bu harda işləyə bilər? A-da, B-də, ya D-də də, ya da E-də. İndi ona baxaq. Görək satıcı olan B şəhərində işləyir. Bu Emildir, Emilyadır. Mən Emil yazmışam. Emilyadır. Satıcı olan B şəhərində işləyir. Satıcı olan B şəhərində işləyir. Satıcı kimdir bizdə? Satıcı budur və B şəhərində işləyir. Yazdıq. Emin C şəhərində işləmir. Bizdən Emilyanı istəyir. Emilyanı hardan tapdıq? Emilya tapmışıq uşaqlar. Satıcı da özdə B. Mən də hamısını araşdıram. Satıcı da özdə B şəhərində. 41 olacaq bu. Tapmışıq, bayaqdan danışıram mən. Belə müəyyən eləmək lazımdır uşaqlar. Görüm, Elgün, başa düşürsən? Bəli, başa düşdüm. Bravo. Keçək indi 42-yə. Görək 42-də bizə nə deyir? Deyir ki, mağazada bir gün ərzində nə satılıb? Modellərdən Acer, HP, Dell, Toshiba və operativ yaddaşlar 4, 6, 8 nəysə bunlar satıblar. Deməli bizdə kimdir? Səməddir. Sonra Elgündür. Elgün də buradadır. Aytac da var burada. Və Adəm də var. Adəm. Görək indi bunlar nə iş görürlər? Yazaq bura. Aha. Deməli uşaqlar bunlar markalar nə alıblar? Acer alıblar. Sonra HP alıblar və Dell, sonra bir də Toshiba. Xətlərimizi çəkək. Aha. Görək sonra bizə nə desə onları yerinə yetirərik. Görək nə deyir bizə? Deyək ki, uşaqlar, operativ yaddaşların həcmi 4, 6, 8 və 16 GB olan kompüter satılmışdır. Deməli, satılan neçədir? 4-dür, 6-dır, 8-dir, 4-dür, 6-dır, 8-dir və 16 GB-dir. Və qiymətləri də budur uşaqlar. 400, 560, 600 və 680 manatdır qiymətləri budur. Ən baha qiymətə satılan kompüterin, Aytacın aldığı Dell'in operativ yaddaşın həcmi 8 GB deyil. Deməli uşaqlar, ümumiyyətlə burada yazsam ki, məsələn 400-dür, bura yazsam 560, 600, burada 680 yazsaq, bunları da belə elə ayırsaq buradan bir şey deyək indi. Deyir ki, ən baha qiymətə satılan kompüterin Aytacın aldığı Dell operativ yaddaşına, deməli Aytac nə alıb? Aytac alıb Dell. Aytac Dell alıbsa, digərləri Dell ümumiyyətlə ala bilməz. Aytac ən bahalı kompüteri də almayıb bunun deməyinə görə. Deyir ki, ən baha qiymətə satılan kompüterin Aytacın aldığı
Delin operativ yaddaşının həcmi 8 GB deyil. Deməli, bunun həcmi 8 GB da deyil. Çıxdıq buranı. Sonra, kompüter modelinin, hələ bunu saxlayaq bir dənə, gələk bura. Elgünün aldığı HP-nin qiyməti gün ərzində satılan kompüter aldığı qiymətin ədəd ortası bərabərdir. Elgün HP alıb, digərlərini zaten ala bilməz. Digərlərdə HP ala bilməz uşaqlar. Və qiyməti gün ərzində satılan kompüterin qiymətinin ədəd ortası nə deməkdir? Bu qədər satılıbsa, bunları cəmləyib yarıya bölsəm, uşaqlar, eləyəcək 560. Cəmləyib yarıya bölsəm 560. Deməli, Elgün gedib 560 manatlıq bir dənə kompüter alıb özünə. Digərləri zaten 560 manatlıq kompüter ola bilməz məntiqlə. Bunu bitirdik. Qaydaq indi bu yuxarını oxuyaq. Kompüter modelinin adı ilə alıcısının adı eyni hərflə başlayan kompüterin operativ yaddaşın həcmi ən az olmasa da, Səmədin aldığı 600 manatlıq kompüterin, deməli Səməd kompüterin 600 manatı alıb. Gəlin burada çıxaqlarımızı qoyaq. Mən niyə aytaca qoydum ki çıxaqları? Hə, düz qoymuşam deyil. Deməli Səməd gedib 600 manata kompüter alıbsa, deməli aytac 600 manatlıq ala bilməz. Məntiqi cəhətdən. Yerdə qalır 2 dənəsini bilmirik indi. Kompüter modelinin adı ilə alıcısının adı eyni hərflə başlayan kompüterin operativ, deməli alıcısının adı ya aytacdır ya da Adəmdir bunun dediyinə görə. Operativ yaddaşın həcmi ən az olmasa da, Səmədin aldığı 600 manatlıq kompüterin və Dell kompüterinin operativ yaddaşın həcmindən azdır. Bu kiminkidirsə, deməli, kiminkidirsə uşağa Səmədin aldığı 600 manatlıq kompüterin və Dell kompüterinin operativ yaddaşın həcmindən deyir azdır. Əgər Dell kompüterinin operativ yaddaşın həcmindən azdırsa, ən az da deyil. Baxın, əlimizdə qiymətlər var da burada. 4-dür, 6-dır, 8-dir, 16-dır məsələn. Alıcının adı eyni hərflə başlayan kompüterin operativ yaddaşın həcmi ən az olmaz. Ən az olmasa deyirsə, deməli uşağa 4 ola bilməz, ən az olmasa da. Səmədin aldığı 600 manatlıq kompüterin və Dell kompüterinin operativ yaddaşın həcmindən azdır. Deməli, həcmindən azdır. Deməli, avtomatik təyin edirəm ki, bu onda neçədir? 6 nədir? 6 GB-dir. Bu kimdir onda? Bu onda Adəmdir. Adəm alıb 6 GB-lıq, 6 GB-lıq alıb. Və Adəm əgər 6 GB-lıq alıbsa, Adəmdə nəyi təyin edəcək? Aytacın aldığı Dellin operativ yaddaşın həcmi 8. Deməli, əgər baş hərflərdə deməli onda Adəm nə alıb? Acer alıb. Baş hərflərdə deyir eyni olsun. Adəm Acer alıb, özü də 6 GB-lıqdır. Yerdə qalan heç bir Acer ala bilməz. Deməli, onda Səməd də nə alıb? Toshiba alıb. Deməli, kompüterləri ortaya çıxartdıq ki, kimlər nə alıb? Kimlərin nə aldığı. Sonra bizə qiymətə görə düzməkmi deyir, yoxsa bizə nəyə görə deyir düz? Onların operativ yaddaşların həcminin azalma sırası ilə düz. Deməli, uşaqlar, belə bir məqama gəlib çıxırıq ki, bizdə Adəmin operativ yaddaşının həcmi 6 GB-dır. Azdan çoxa doğru düzür, yoxsa deyir çoxdan aza düz. Bizə nə deyir onu? Onların yaddaşının həcminin azalan sıra. Uşaqlar deyir ki, çoxdan aza doğru düz. Çoxdan aza. Əgər çoxdan aza deyirsə, diqqətlə oxuyun buranı. Ən baha qiymətə satılan kompüterin Aytacın aldığı Dellin operativ yaddaşının həcmi 8 GB deyil. Deməli, Aytacda 8 GB deyilsə, onda Aytacda Aytac nə alıb? Aytac bizdə nə almışdı? Aytac Dell almış. 8 deməli 16 GB olmuş olacaq. Ən çox Aytacdadır. Aytacı da yazaram ki, neçədir? 16 GB-da Aytacda da artıq. İndi azalma sırası deyəcək bizdə. Azalma sırası deyirsə, Aytac nə alıb bizdə? Dellin kompüterini alıb. Dell birinci gələcək uşaqlar. Dell. Yəni 16 GB. 16 GB-dan düşəcəm aşağıya nə gəlir? 8 GB gəlməli uşaqlar. 8-dən aşağı düşəcəm 6 GB gəlməlidir. Bir də gəlməlidir bizdə nə? 4 GB. Əgər 16 GB budursa, 16 GB Delldirsə, Delldən 1 plus aşağı düşməliyik. Görək onda bizdə kimdir? 8 GB-lıq. İndi baxın, əgər Adəm 6 GB-lıq alıbsa, Adəmin aldığı da Acer-dır. Acer gəlir də burada. Acer. Acer-ın nömrəsi neçədir bizdə? Acer-ın nömrəsi uşaqlar 1-dir. Ardıcılığı bu formada düzmək lazımdır. Rəqəm olaraq düzsəm, 3-cü gələcək 1. Baxın, Delldir 16 GB, ardıcılıq da 3-dür. Baxın Dellin nömrəsinə.
D-dən düşürəm aşağıya 8 GB. Əgər 8 GB aytac olmayacaqsa, onda 8 GB-lıq bizdə kim olacaq? Deməli, bizdə kim olacaq? O zaman bir dəqiqə. 3 gəldik. Acer kimdədir? Acer'ın nömrəsi olacaq 1. Ən az bizdə kim olacaq? Nə yazmışdı bura? Ən az deyil. Həcmindən azdır. Ən az da deyil. Onda Səməd olacaq burada. Səməd nə alıb bizdə? Toshiba alıb. Səməd Toshiba alıbsa, Toshibanın nömrəsi neçədir bizdə? Toshibanın da nömrəsi 4-dür. 3, 4, 1, ən sonunda qalacaq 2. Ardıcılıq bu formada gedəcək uşaqlar. Bu formada 3, 4, 1 və 2 bu formada. Müəyyən eləməyin yolu budur. Biraz düzdür, biraz yorucu sualdır, amma diqqətlə olsa tapa bilərsiniz. Sorun var bu sualda? Hayır. Video qeyd edib atacağım qrupa. Deməli, növbəti uşaqlar, burada növbəti sualımız neçədir? 44. 44. 44 görək nədir? Hə, 44-də uşaqlar çətin sual tipi deyil. İndi buna baxın. Məzunlar 1-ci sinif şagirdlər üçün nə alıblar? Kitab, karandaş, dəftər, gəlincik, puzzle və oyuncaq maşınlardan ibarət hədiyyə dəsti almaq qərarına gəldilər. Deməli, bunlar nə alıblar? Məzunlar 1-ci sinifə. Deməli, şagirdlər hərəsindən hər bir şagirdin bir dəfə istifadə etmək 3 əşyadan istifadə edəcəklər. Deməli, kitab, karandaş, 1, 2, 3, 4, 5, 6. 6 dənədirsə əgər, 6 dənə və 3 dənə əşyadan ibarət neçə müxtəlif, fərqli hədiyyə dəsti düzəltmək olar. 3 əşyadan 1, məsələn 2, 3. Karandaş 1, 2, 3, 4, 5, 6. 6 burada. Və oyuncaq maşınlardan ibarət hədiyyə dəsti almaq qərarına gəlir. Şagirdlərin hərəsinə hər bir əşyadan bir dəfə... Uşaqlar, hər bir əşyadan bir dəfə istifadə eləmək deyirsə, o sözü mən oxumadım, baxın, bir dəfə istifadə eləmək deyirsə və 3 əşyadan 1, 2, 3, 4, 5, 6 əşya var. Hərəsindən də bir dəfə istifadə eləsəm, 4, 6 və 5-in eləyər 30, 30-u da 4-ə vursam eləyərmi 120? Bəli. Baxın, bu suala diqqətlə bir dənə oxuyun. Deyir, hər bir əşyadan bir dəfə istifadə, yəni təkrarlanmamalıdır və 3 dənə də halımız var bu formada. Sorun var? Başa düşdüm. Əla. Elə çətin sual deyilmi? Sadəcə diqqətlə oxumaq lazımdır. Buyurun, 45. Sual var mı? Necə? 45-ci sual. Tamam. 45-ci sualda OTK-nın sualı olub. Keçən səhv etmirəmsə OTK-ya düşmüş sual tipidir. Bu il artıq test banka əlavə ediblər belə bir sualı. Deyir ki, uşaqlar, Könül, Lalə, Mələk. Bir saniyə, gəlin adları yazaq. Deməli, bizdə kim var? Könül, Lalə, Mələk, Lalə, Mələk, Nail, bir kimdir bizdə? Polad və Vaqif. Uşaqlar, indi gəlin saniyə xəttlərimizi çəkək. Deməli, uşaqlar, nə deyir? Deyir ki, bunlar idman mağazasına gediblər. Nə alıblar? Top alıblar. Sonra nə alıblar? Çanta alıblar. Papaq alıblar. Papaq. Top 6 dənə yazacağım. 6 top alıblar. 2 dənə çanta alıblar. 2 dənə papaq. 2 dənə papaq alıblar. Bir də 2 dənə idman köynəyi alıblar. İdman köynəyi. Bir də yazaq idman köynəyi. Bir də alıblar nə? Bir dənə də bilyard stolu. Gəldi xətlərimizi çəkək. Yorulmamısınız uşaqlar? Yorulmamışam ki sizi? Hə, tamam. Elgün səsi çıxmaya, Elgün çox yorulur. Ben bir evde ettim. Genel için koşuldum biraz. Heç nə olmaz. Mən sizdən əvvəl nə qədər qruplara dərs keçmişəm. Heç şey olmaz. Aha. Bunlar hər biri xoş yorğunluqlardır. İnşallah gələn gedin keçin. Canınız qutarsın. Yəni bu il inşallah növbəti il üçün keçin canınız qutarsın. Gəlin şərti oxuyub. Bura qədər yazdıq. Deyir ki, onlardan hərəsi ya 2 ya da 3 mal alıb. Deməli uşaq bir dənə mal alan yoxdur kimdisə. Ya 2. Ümumiyyətlə 2, 2 də bax
2 ya da ki 2 plus alıblar ya da 3 dənə alıblar da belə çıxır. Könül və Lalə hər biri yalnız 2 top alıb. Könül 2 top alıb, bir də Lalə 2 top alıb. İndi uşaqlar 6 dənə top var idi. 2-2 aldılar. Bu 6-nı silib baxın. Yerdə burada necə top qalar sizcə? İkisini Könül alıb, ikisini Lalə alıb. Yerdə qaldı mı 2 top? Qaldı, qalmadı? Qaldı. Qaldı. Könül və Lalə hər biri yalnız 2 top alsa, deməli heç biri heçini, qalan heçini almayıblar bunlar. Çıxaqlarımızı qoyduq. Sonra Mələk bilyard stolu və papaq almayıb. Mələyə tapıram. Mələk papaq da almayıb, bilyard stolu da almayıb. Çıxağımı qoydum. Lakin 2 növ mal alıb. Deməli Mələk nəsə 2 növ mal alıb, bilmirik dəqiq nə alıb. Top da ala bilər, nəsə də nəsə alıb ancaq. Nailin aldıqları arasında bir dənə top var. Deməli Naili tapıram. Nail bir dənə top alıb. Yazıram bir top. Bir top aldısa uşaqlar yerdə bir dənə topum qalıb. Buranı azaldıram, eləyirəm 1. Bir dənə top qaldı. Sonra Vaqif papaq, top və bilyard stolu almayıb. Vaqifi tapıram. Deyir ki, papaq, top və bilyard stolu almayıb. Papaq almayıb. Yox, top, papaq, bir də bilyard stolu almayıb. Almayıb. Lakin 2 növ mal alıb. 2 növ mal alıbsa, Polad yalnız bir çanta bir papaq alıb. 2 növ mal alıb. 2 növ mal alıbsa, bir dənə çanta alıbsa, onda bir dənə də idman köynəyi alıb da. Bunun deməyinə görə. Bir bundan, bir bundan. 2 dənə növ, fərqli növlərdir. Burada da bir qalacaq, burada da bir qalacaq. Sonra nə olub? Polad yalnız bir çanta, bir papaq alıb. Tamam, bir dənə çanta alıb, bir dənə çanta alsa, bir dənə də nə alıb? Bir dənə də papaq alıb. İndi çanta demək olar ki, qutardı. Bir dənə papağın da yerdə biri qalıb. Yerdə biri qalıbsa uşaqlar, bu ardıcılığa bir dənə baxın. Onda bir dənə də Nailə alıbmı? Papaq. Düzdür? 2 papaq vardı. Birin Nailin qarşısına baxın. Yox, Nailə nə yazdım mən onu? Naildə gör nə qədər çıxaq qoymuşum. Görün Nailin dəqiq nə ala bilər. Deməli, Polad yalnız bir çanta... Poladla işimizi bitirdik. Üstündən xətt deyirəm. Lailən işimi bitirmişəm, Könüllə işimi bitirmişəm. Bunlar başqa işini almayıblar. Sonra 2 növ mal alan kim olacaq? Bilyard almayıbdı. Papaq da almayıbsa, bir dənə yerdə topu qalıb, amma topu bilmirik də, alıb almayıb. Bu top ala bilməz. Başqa heç nə də ala bilməz. Sonra Nail nə alıb? Bir daha yuxarı qayıdıram, oxuyuram. Nail Polad Vaqif istəyir bizdən. Nailin aldıqları arasında bir dənə top var. Əgər bir dənə top varsa, bir dənə qayda oxuyaq bir daha. Könül Lalə bu getdi. Mələk bilyard stolu və papaq almayıb. Mələyə baxıram, bilyard stolu və papaq almayıb. Bilyard stolu və papaq almayıb. Yerdə bir dənə idman köynəyi qalıb. Bir dənə çanta da ala bilməz. Bir idman köynəyi qalıb uşaqlar Mələkdə. Bir idman köynəyidir. Bir dənə papaqdır, bir dənə də topdur. Bir dənə də topdur. Nailin aldıqları arasında bir dənə top var. Vaqif top papaq almayıbsa, onda Mələk nə götürə bilər? Lakin 2 növ mal alıbsa, bilyard almayıb, papaq da ala bilməyibsə, ya idman köynəyi alıb bu, belə çıxır ki. Ya idman köynəyi alıb, ya da onda top alıbdır uşaqlar. Bu nədir? Bu çanta qutardı da bizə. Düzdür, çantanın üstünü xəttləmişəm. Onda bir dənə idman köynəyi alıb, bir dənə də alıb uşaqları top. Всё. Mələyin aldıqları bitdi. Mələyi də üstünü xəttlədim. Bitdi buradan. Burada bitirdik. Topu da bitirdik. Üstünü xəttləyirik. Uşaqlar, bunları xəttləmək lazım ki, baxasınız, görəsiniz nə qalıb. Bir dənə bilyard stolu qalıb uşaqlar. Bir dənə də papaq. Всё. Deməli onda bir dənə bilyardı kim alıb elə? Nail alıb əlavə olaraq. Bir dənə də alıb nə? Bir dənə də yerdə idman köynəyi 2 idi, əskildi. Papaq 1 idi. Deməli bir dənə də papaq alıb bu. Deməli Nail cəmi 3 dənə mal alıb uşaqlar. 3 dənə mal alıb. Bunu almayıb. Bu zaten bitdi. Bu da bitdi. Deməli 3 dənə də malı Nail alıb. İndi deyir ki, Nail, Polad, Vaqif. Nail 1, 2, 3 dənə mal alıb. Polad neçəsini alıb? İkisini Polad alıb. Vaqif nə qədər alıb? 1, 1, 2 dənə də Nail alıb. 4, 4, 3, 7. Cavab bilir 7 dənə. Baxın, belə yazın, bir də üstünü xəttləyin. Gördünüz, mən xəttlədim, çıxdım, azaltdım ki, gözümdən yayınmasın uşaqlar. Çünki insanın gözündən yayınır suallar. Başa düşüldü? Bəli. Bəli.
Deməli uşaqlar, buranı da bitirdik artıq. Deməli sizə bir şey dedim indi. Bir ekranı açım. Eşitmirəm mən oğlum səsini. Heç nə yoxdur. 1-dən 20-yə qədər. Yoxdur. Aynur səndə də yoxdur. Hayır anne. Yaxşı. 30-a qədər. 26. 30-a qədər 26. Görə 26 nədir belə? 26-da baxaq, deyir ki, uşaqlar şəhərlərini birləşdirən yolların sxemi verilib. Hər yolla yalnız oxla göstərilən istiqamətdə hərəkət eləmək olar. A şəhərindən P şəhərinə, İ şəhərindən keçib. Deməli uşaqlar, siz mütləq ki İ şəhərindən keçməlisiniz. Yəni siz başqa yolunuz yoxdur. İ-dən mütləq deyir ki, İ şəhərindən keçib L şəhərindən keçmədən. Deməli mən mütləq İ-dən keçməliyəm, amma L-dan keçməməliyəm. İ-dən baxın, keçməyən kimdir burada? Bax, F-dən H-a bir dənə yol gedir ki, o İ-dən keçməyib. Baxın, bu gəlir bura, buradan keçir, gedir. Bir də deyir ki, hardan? L-dən İ-dən keçsin deyir. İ-dən keçsinsə mütləq. Bir də deyir ki, L şəhərindən də keçməsin. İndi nə edirsən deyir, elə ki deyir, L-dən gəlsin, keçməsin. Buradan keçməsin. Sonra deyir, İ-dən keçsin. İ-dən keçsin deyirsə, J-dan K-ya gedəndə, buradan siləcəm. İ-dən mütləq keçməlidir, L-dən də keçməməlidir. Onda məsələn, mən bura elə gələn yolu da silməliyəm, elə gələn yolları buradan qapatmalıyam. Çünki L şəhərindən keçmədən deyir. Buranı zaten sildi. İndi gəlin qaydaq yola. Rəngi dəyişək. Deməli uşaqlar, A-dan B-yə 1, A-dan C-yə 1, A-dan D-yə 1, D-dən C-yə 1, B-yə 1. İndi baxıram, 1, 1, 2, 3 yol bura gəlir, 1 yol bura. F-ə 4 yol gəlir. 1 yol buradan gəlir, 1 yol buradan. 4, 1, 5, 6 yol gedir İ-yə. Aha. C-dən 1 yol, 1 yol, 1 yol. 6, 7 dənəsi gedir H-a. 7-si H-a gedir. 7-si M-ə qayıdır buradan. 7-si H-a gedir, 7-si də buradan. 7 ilə 7-nin üstü neçəyə gələndə eləyir? 7 ilə 7 eləyir 14, düzdür? Düz topladıq mı bunları bir dəqiqə? İ şəhərindən keçib, L şəhərindən keçmədən. Görək İ-dən keçdimi? 6, 1, elədi 7. 7 bura getdi. 7-si gəldi bura. 7 ilə 7 toplandı, elədi 14. 14 gəlir, 14 də buradan. İ-dən keçən deyir axı. Bir dənə gəl buna bir də baxaq. Deyir İ-dən keçən. Və L-dən keçmədən deyir. Hədə düz getdik də. Bir dənə yenə baxım uşaqlar, görək gözümüzdən yəni nəsə var. Aha, bir daha göstərirəm. Deyir İ-dən keç. İ-dən keç deyirsə, deməli mən İ-dən keçməyən yollarımı silməliyəm. Düzdür? Sildim. Bu K-dan keçsə, İ-dən ümumiyyətlə keçmədən, İ şəhərdən keçsin. A-dan P-yə İ-dən keçsin, L şəhərindən keçməsin. L-dən də keçməyəcək. Deməli, buradan bura gedəni siləcəm. K-dan P-yə də gedəni silməliyəm uşaqlar. Sonra buradan İ-dən keçib gələrəm bura, ancaq bu L-dən keçir. Bizə deyir ki, L şəhərindən keçmədən. L-dən keçmədən deyirsə, deməli L-dən keçənləri də sındırmalıyam. Bax, yolları sildik, İ-dən də gələnləri sildik. İndi bir daha baxaq buradan, baxaq hara. İ-dən keçmək deyirsə, Y-dən H-a yol gedir, onu da sildik. B-dən bir yol bura gəlir. Bura biri gedir, biri gedir, biri qayıdır. 1, 2, 3-ü bura gedir uşaqlar, 3-ü bura gedir, biri də bura gedir. 4 bura, uşaqlar 4, 3, 7, mən bunu səhv toplamışım, 8 imiş bu. 8, 8-i qayıdır, bura gəlir, bura gəlir. Deməli uşaqlar, biri də buradan getsə, 1, 1, 8-i bir gəlir, 9-u buradan gedir, M-ə gedir 9, 9 da bura. 9-un 9 neçə, 18, 18, 18-dən uşaqlar. Mən 4-lə 3 cəmləyib sadəcə 7 yazmışam, 8 yazmaq əvəzinə. 18 dənə yol var cəm uşaqlar. Bəli. Bildiniz niyə? Bax, silin yolları həmişə. Aynur, başa düşdün? Bəli. Tamam. Keçək uşaqlar 40-a qədər. 34. 34. Aha, bir dəqiqə. Görə bizə nə deyir? Deyir ki, şəkildə göstərilib nəysə, F məntəqəsindən H məntəqəsinə qədər olan tilin uzunluğunu istəyir bizdən. Qəşəng sualdır. Baxaq. 1, 2, 3, 4. 4-ü buradan çıxır da, yəni.
Bir təpədən 4 dənə yol gedəni taparam. O hansıdır məsələn? 1, 2, 3, 4. O olur M8. Deməli, Y olacaq nə? M8. Tamam, burada yazdıq uşaqlar. Y-nin deməli qonşularına baxıram. Y, C ilə, H ilə və S ilə qonşu deyil. İndi gəlin müəyyən eləyək. Elə bir qonşu var ki, burada uşaqlar. Elə bir dənə qonşu var ki, məsələn, S-ni axtarıram. S-yə baxıram ki, S-nin özünün 2 dənə yolu var. Amma bütün qonşularının, 2 qonşusunun ikisində 3 dənə qonşusu var. H-da ancaq 3-ün 2-yədir, D-də də 3-ün 2-yədir, tapa bilmərəm bu dəqiq. Amma mən S-dən yaxınlaşa bilərəm. S-dən 2 dənə yol çıxanlara baxıram, bu deyil. Məsələn, bura desəm S, məsələn deyirəm, bura S desəm, baxaq kəsişmədə 3 durur. Aha, və 3 durur. Həqiqətən də doğrudur. Məsələ M2 olacaq S. Bir daha göstərirəm. Hər tərəfdən 2 dənə qonşusu var. Və hər qonşunun da 3 dənə qonşusu var. Kəsişməyə baxın. 2 dənə qonşu və kəsişməsində 3, 3. Tərəflərinə baxdıq. Müəyyən elədik. Deməli, M2 bizdə nədir? C-dir. M2-ni tapdıq ki, M2 C-dir. İndi M2 C-dirsə, deməli, bir qonşu budur, bir qonşu da budur. Məsələn, bir qonşusu onda A-dır. Məsələn, bir qonşusu F-dir. Gəlin, indi deyək ki, məsələn, uşaqlar, belə deyək də, necə deyək. A-dır, F-dir. Bizdən də H-a deyir. Məsələn, görək necə yanaşaq. Məsələn, deyirəm uşaqlar, gəlin M1-ə A deyək. M1-ə A desək görək uyğun gələr. Məsələn, M1-ə A desəm, 3 dənə qonşusu var. 3, 3, 2. Aha. Deməli, uşaqlar, A-nın 3 dənə qonşusu var. Və qonşuları budur. 3-ə, 3-ə və 2-yə. İndi baxaq. 2, 2 və 1, 2, 3, 4. Uşaqlar, 2, 2, 4 olan hansıdır sizcə? F olar, yoxsa məsələn A olar. Baxın. 2, 2 və 4. Deməli A deyə bilmərəm. Bax bir şey dedim C üçün. Ya buradır ya da bura. A ilə F arasında qalırıqsa, əgər A üçün yazmışamsa M1-i, deməli A olmur, F olur artıq. M1 olur F. İndi yerin, bax bu ikisinin yerini dəyişirəm mən. M1-ə yazacağam F, F. M3 olacaq nə? A. Vəsə buradan tapdıq artıq bəzilərini. İndi uşaqlar A-nın qonşularına baxsaq, gəlin ortanı silək. Yenə də, bax bu biraz məntiqi mühakimə, irəli sürüb tapmaq lazımdır. Məsələn, F-in qonşularından nə bilirik? F-i baxın, bir qonşusu buradır uşaqlar. Bir qonşusu buradırsa, baba bura boşdur. Bu boşu taparam. F-in də baxın qonşularına. Biri Y-dir, biri S-dir. Baxın, var burada. Biri Y, baxın, F-i deyirdim də. F-in bir qonşusu, biri S-dir, biri Y-dirsə, onda biri də uşaqlar H olarmı? M4. M4 oldu nə? H. M4-ün qonşularına baxıram. Biri buradır, biri də buradır uşaqlar. M4 bax H demişəmsə. Bir qonşusu F-dir, bir qonşusu G-dir. Deməli, bir qonşusu F-dirsə, avtomatik onda M7 də nə olacaq? G olmuş olacaq. Sonra M7 əgər G-dirsə, G-din gedib qonşularına baxıram. Bir qonşusu H-dır, digər qonşusu 2 dənə zaten, onda avtomatik bir qonşusu H-dırsa C-nin, bir qonşusu da D olmuş olacaq. M5 də oldu D. O D-ləri coğraf söküyü kimi hamısı görürsünüz bir tərəfindən tutan kimi gedir. Sonra M6. M6 bizdə nə qaldı bir dənə? O da 1, 2, 3 dənə yol olan, o da olacaq neçə? B olmuş olacaq. M6 da oldu B. Bayaqdan F ilə H-a bayaqdan tapışım. Sadəcə məcbur hamısını çıxartdım. F məntəqəsindən H-a deyirsə, uşaqlar, F-dən H-a kəsişmədə bizdə hansı ədəd durur? 20 durur da. F ilə H-ın kəsişməsində duran ədəd 20 olmuş olacaq. Başa düşüldü? Bəli. Bax, yenə deyirəm, bir tərəfi tutun. Buradan get, alınmadı, keç digərindən bax. Yəni, bunun inanın ki, başqa şeyi yoxdur da, yəni yolu yoxdur. 40-a qədər uşaqlar. 39. 39, düzdür? Hər ikinizin sualı da 39. 36 idi. Hə, səndə 36. Geriyə baxaq, 36 nədir? Hə, gəlin baxaq, 36-ya sonra baxarıq. Görək nə deyir? A məntəqəsindən H məntəqəsinə gedən ən uzun yolun uzunluğunu istəyir bizdən. A-dan H-a gedən ən uzun yol, bir dəqiqə, burada rəqəm də verməyə baxın. Bir istiqamətdə hərəkət etmək üçün A-dan H-a getmək üçün ən uzun hardan gedə bilərik, məsələn? Tillərin sayı hesab olunur. Bir yolun uzunluğu, bu yolu təşkil edən tillərin sayı. Baxıq,
Yolların sayı verilib. Yollarda yalnız oxla göstərən bir istiqamətdə hərəkət etmək olar. A H məntəqəsinə gedən ən uzun yolu. Və şimdi sayaq da uşaqlar. Buradan yazıb ki, bir yolun uzunluğu bu yolu təşkil edən tillərin sayı hesab olunur. Yəni yolun uzunluğu. Məsələn, buradan bura 1 ilə getsəm. Ən uzun yol. A, B, C, H olan. Və burada ən uzun necə gedə? Oxu takib eləyəcəyik uşaqlar. Belə getsəm, düzdür? Məsələn, bir dəfə. Sonra hara gedərəm? Belə getsəm. Belə getsəm. Belə getsəm. 1, 2, 3, 4. Düzdür? Biri belə gedə bilərəm. Başqa nə cürə gedə bilərəm ki, 4 oldu. Birini tapdım 4. Görək, başqa var 4. Məsələn, belə getsəm, oxları takib eləsəm. Belə getsəm olar. 1, 2, 3, 4, 5. Olar mı? Aynur, bunlar ancaq oxları takib eləyəcəksin. Bax, yazıb ki, bir yolun uzunluğu bu yolu təşkil edən tillərin. Bax, belə getdim. Görək, bu 5-dən də böyük nəsə var. Belə gedərəm. Belə gedərəm. Belə gedərəm. Belə gedərəm. Belə gedərəm. 1, 2, 3, 4, 5. Yenə 5 oldu uşaqlar. Görək, 5-dən başqa nəsə var. Sonra belə getsəm. Belə getsəm. Belə 3 olur. O het. Belə. Belə. 1, 2, 3, 4-dən olur. Belə. Yenə belə 3 olur. Bu belə getsək. Belə. Uşaqlar, 5-dən artıq olmur. Ancaq 5-dən olur. Yoxdur başqası. Və yaxud da ki, belə gəl, belə get. Yenə də hamısı uşaq 1, 2, 3-dür. 5-dən artıq olmur. Maksimum 5 dənədir. Başa düşüldü? Bəli. Buyurun 40-a qədər. 39. 39. 39-a qədər yəqin yoxdur. Deməli uşaqlar, 15 təpəsi, 25 tili və 5 ilgəyi olmaqla deyirsə bizə, bir dənə gəl bunu götürək. On 15 dənə tili var. Til nə idi, estağfurullah? 15 dənə təpəsi var. Bunun 15 dənə təpə yazıram bura. 15 təpəsi var. 15 təpə. 25 dənə tili var. Bu 15 təpədən, belə deyək də, ümumiyyətlə yazıram ki, 15 təpə var. 25 dənə tilimiz var. Bu 25 tili 5-i ilgəkdir. 25 dənə tildən 5 dənəsi ilgəksə, yerdə 20-si qalar da, düzdür? 5-i ilgək olmaq nə deməkdir? Özündən özünə yol var deməkcə 5 dənədir. Özdə nə deyir bizə? Ümumiyyətlə, demir ha, uşaqlar, ümumiyyətlə istiqamətli olanda həmişə qeyd eləməlidir ki, yəni bu qrafımız məsələn deyir, amma istiqamətli heç bir şey qeyd olunmur, deməli istiqaməti yoxdur da, belə deyək. 15 dənə təpə qalıb yerində. 25 dənə tilim var idi, ümumi ikisi 1, 7, 25-dirsə, 5 dənəsi ilgəkdirsə, ayırdım, 5-i ilgəkdir. İlgəyin özündən özünə bir dənə yol sayılır, 5-i vurdum 1-ə. 20-ni də 2-yə vuracam, nəyə görə? Çünki mənim üçün qeyd eləməyib, baxı ki, bu istiqamətlənməmişsə deməli, həm A-dan B, həm də B-dən A-ya yol var deməkdirsə, bu eləyəcək 40 dənə, bu da eləyəcək 5 dənə. Ümumi bizdə tillər, belə deyək də, birlər nə qədər olacaq? 45 dənə 1 olacaq bizdə. Bizdə 45 1-dirsə, indi uşaqlar, o yadınızda təpə kvadratı deyirdik də, düzdür? Çıxaq, təpə vur til. Məsələn, təpə kvadratı 15-in kvadratından, təpə vur til bizdə həmişə zaman birlərin sayıdır. Birim də oldu 45 dənə. İndi mən neçədən çıxmalıyam? Gedin 225-dən, belə 15-in kvadratından, gəlin bir dənə götürək kalkulyatorumuzu. Hə, 15-in kvadratından. 180 edirəm. Hə, neçə? Varmı 180? 180. Hə, tamam. 15-i bir dənə məncə vururam, bir dənə səhv vuraram. Daha doğrusu beynimdə hesablamıram artıq, onsuz zaten yorulmuşam. Çıxaq 45, o da eləyir 180. Cavab eləyəcək 180. Bizdən sıfırların sayını sorusuna görə cavab eləyəcək C variantı. Ben birlərin sayını soruşsun, hə, 45. Hə, birlərin sayını soruşsaydı 45-dir. Aha. Növbəti buyurun 40-a qədər sual var başqa? 50-yə qədər? 43. 43. Aha, nə deyir bizdə? Deyir ki, yolların uzunluğu çəkim açısı verilib A və Y məntəqələri hər birini birbaşa digər məntəqələrlə bağlayan yolların təmir edilməsi nəzərdə tutulur. Cəmi neçə kilometr yol təmir ediləcək? Bir dənə tez bazar bunu çəkək.
Deməli uşaqlar, ümumiyyətlə gəlin qrafı quraq. Bunu quraq ki görək. A-dır, B-dir, məsələn C-dir, D-dir və Y-dir. Deyir baxın A-dan B-yə 5-dir. Özdə bizə nə yazıb? Mən araz yolların uzunluğu kilometrdir. Çəki matrisinə verilmişdirsə A və Y məntəqələrinin hər birini birbaşa digər məntəqə ilə bağlayan yolların bu qəbul sualı olub uşaqlar. Səhv, keçən il yox, ondan əvvəlki ilin qəbul sualı olub. Keçən deyildi, əvvəlki ilin qəbul sualı olub. A-dan B-yə, B-dən A-ya yol var deməkdir. A-dan B-yə 5-dir, A-dan D-yə də uşaqlar 4-dür. D nə idi? 4. Yazmısan sən bunu Elgün? Bilmem. 4 niyə 2 yazıb da bura? Mən nə 4 yazıram? A-dan D-yə 2-dir, sonra A-dan Y-yə də uşaqlar 3-dür. Sonra, yəni 3 kilometr deməkdir bu. B-dən A-ya bilirik zaten 5-dir. B-dən B-yə uşaqlar, B-dən B-yə ilgəkdir də, yəni bu ilgəyi var özü də 4 kilometrdir. B-dən də D-yə deməli 4 kilometrdə belə yazıb. 4 kilometrdə belə yazıb. Sonra, yəni bu hər ikisi birindən digərinə yolu var deməkdir. A-dan D-yə bir dənə baxaq. Hə, tamam. Birindən digərinə zaten yol var. Nəysə. Sonra C təpəsindən C-yə uşaqlar deyir 2-dir yolumuz, yəni 2 kilometrdir C təpəsindən C-yə və C-dən də Y-mizə uşaqlar cəmi 5 kilometrdir. D-dən A-ya var, D-dən B-yə varmı? Var. Y-dən A-ya, Y-dən B-yə. İndi uşaqlar, belə bir dənə qrafı qurduq. Bunu qurmaq vacibdir qurmaq. Qurmasız görə bilməzsiniz. Qurmaq vacibdir. A və Y məntəqələrinin hər birini, deməli A-dan Y-yə uşaqlar, A-dan Y-yə hər birini birbaşa digər məntəqələrlə bağlayan yolların təmir edilməsi nəzərdə tutulur. Deyir ki, A-dan B-yə, bir dəqiqə, A-dan B-yə nə deyir? A və Y məntəqələrinin hər birini birbaşa digər məntəqələrlə bağlayan yollar təmir edilməsi nəzərdə tutulur. Deyir uşaqlar, cəmi neçə kilometr yol təmir olunar? Baxın, A-dan özə deyir ki, digər məntəqələrlə bağlayan. A-dan B-yə 5 kilometr yol bağlanacaq, düzdür? 5 kilometr buradadır, A-dan B-yə. A-dan D-yə də birbaşa neçə kilometr yol bağlanmalıdır uşaqlar? 2 kilometr yol. Sonra, indi baxıram, A-dan Y-yə də 3 kilometr yol bağlansa, üstə gələ 3 kilometr. Sonra, Y-dən də C-yə 5 kilometr olarmı? Bəli. 5 kilometr. İndi 5 ilə 5. Ümumi nə qədər eləyəcək cəmi uşaqlar? 5, 7, bir dəqiqə, 5, 10, 15 kilometr. Deməli, 15 kilometr yolumuz təmirə bağlanır. Bir daha üstündən keçirəm sualın uşaqlar. Deyir ki, bax bu sual çox önəmli. Deyir ki, A və Y məntəqələrinin hər birini birbaşa digər məntəqə ilə birilir. Birbaşa A ilə B-ni birləşdirən 5 kilometr var. A-dan D-yə 2 kilometr burada. Məsələn, sonra nə var burada? A-dan Y-yə zaten 3 kilometr yazmışam, olsa Y-dən A-ya da 3-dür də, yəni bunu birini götürəcəm. Bir də Y həm A ilə bağlanacaq yolu, həm də C ilə bağlanacaq. 5 burada, 3 burada, 5 burada, 2 də burada. Toplam eləcə neçə? 15 kilometr yol bağlanmış olacaq. Qəbul sualı olub bu sual. Qəbul. Başa düşüldü? Bəli. Aynur, burada səni yoran nə idi? Sual aslında başa düşməmişdim. İndi görün başa düşdün. Bəli. Şərti. Bəli. Görək burada başqa nə qədər sualınız qalıb uşaqlar. Növbəti sual neçədir? 48. 48. Elə deyirəm, bağlayacağım, elə ondan da elə izah edirəm. Ən qısa yol istəyir uşaqlar. Ən qısa yol deyini 2 dənə variant demişdim sizə. Ya belə deyərlər də, sondan əvvələ getmək, ya da ki, qrafı qurmaq. Yadınıza gəlir də yəqin ki. İndi mən F-ə getmək üçün, hardan deyir, A-dan F-ə getmək üçün ya B-dən getməliyəm, ya B-dən F-ə getməlisiniz, ya da ki, D-dan F-ə getməlisiniz. Bir məntiq var. D-dan F-ə 1-dir, B-dən F-ə də 6-dır. Məsələn, indi baxıram, sondan əvvələ gedirəm. D-dən F-ə gəlmişəm. D-də ən kiçik qiymət neçədir bizdə? Burada kəsişmədə 1 olan var da. Deməli, C-dən D-yə gələrəm 1 ilə. Düzdür? 1 ilə gəlsəm. C-dən D-yə 1 ilə gəldim. Sonra C-dən geriyə qayıtsam. A-dan C-yə də varmı uşaqlar 2? A-dan C-yə 2 ilə gedərəm. C-dən D-yə məsələn neçəyəm 1 ilə. Ən qısa deyirdi uşaq. Ən qısa 4 olacaq. Mən də 4 almışam. Mənim cavabı 18 verdi. Orada o nə yazmaq istəyib? Yəni ən uzun yolu yazmaq istəyirmiş, ən uzun. Düz yazmısan. 4 yazmısansa düzdür. Plusunu qoy oradan. Növbəti uşaqlar? 58.
Cəmi nə qədər sualdır burada? 70 tane. 58 uşaqlar. Qısa və net deyim ki, cavabı səhvdir. Ha, ben de 187 almışım. Düz almısan. Cavab 196 versin. Cavab səhvdir arxada. Oldu? Tamam. Cavab səhvdir. Uşaqlar buyurun növbəti. 62. 62. Aynur yoxdur bura qədər sualın. Mən 57 var idi. Aha. 57 deyəndə sualı niyə gizlədirsən? Hə, baxaq indi bura uşaq bunun qaydasını öyrətmişdim. Yadınızda sizə deyirdim ki, bax məsələn təpələrə baxın. Elə təpə var ki, 4 dənə çıxır. Baxın, sayın. 1 2 3 4. Bundan 4-ü çıxır. 4-ü buradan çıxır. 4 buradan çıxır. 4 buradan çıxır. Düzdür? 3 buradan. 1 2 3 4-ü buradan çıxır. 1 2 3 4. 4 də buradan, 3 də buradan. İndi uşaqlar, neçə dənə təpə var ki, 4 dənəsi çıxır til? 1 2 3 4 5 6 dənə təpə var ki, 4 dənəsi çıxsa til, 24 dənə bir burada var. Təpə vur til, yada gəlir. 24 bir burada. Bəs neçə dənəsi var ki, 3 dənəsi çıxır? 2 dənə təpə var uşaqlar. 3 dənə çıxırmı? 6 dənə də bir burada var. Toplam burada 30 dənə bir oldu. Baxın, 31 oldu burada cəbdə. Bizdən sıfırın sayını istəyirsə, 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə təpə, yəni təpənin kvadratı çıxaq birlərin sayı. 64-dən də gedin 30 çıxın, 4 qalsın, 34 dənə də bizim nəyimiz olacaq? Sıfırlarımız olmuş olacaq. Aynur başa düşdün? Bəli. Nə idi burada səhv elədiyin? Mən bizim hamısını ayrı-ayrı baxmışdım. Hə, ayrı-ayrı gördüm, mən də baxdım. Amma ki, bax sayda yenə də. Uşaq, bu yol hər zaman doğrudur, yəni. Növbəti buyurun, 60-a qədər varmı? 60. 60-a qədər 60. 60-da yenə də uşaq ən qısa yolu soruşur. Burada bir balaca nə var? Problem var. Bunun ən gözəl birisi nədir? Gedin bunun qrafını qurun uşaqlar. Qrafını qursanız rahat görə biləcəksiniz. 60-dan başqa neçədir sualınız? 62. 62. Bir dənə buna da baxaq. İstəyirəm tez baza dimi bitirək. Gedin qrafı qurun. Deyək ki, uşaqlar x-dir, y-dir, z-dir və t-dir. Diqqətlə quraq. X-dən x-ə deməli ilgək var, cavab olur 5. X-dən y-ə uşaqlar 4 verib. Sonra x-dən z-ə, deməli z buradadır. Neçə verib? 8 verib. X-dən t-yə 2 verib. Buranı tez-tez sürətli deyəcəm. Y-dən bura 4-dür, y-dən z-ə. Y-dən z-ə 3 verib. Y-dən t-yə də uşaqlar 1 verib. Yazdıq bura. Z-dən x-ə neçə verib? 8 verib yazmışıq. Z-dən y-ə y-dir, z-dən də t-yə 7 verib. Aha, əlimizdə. T-dən aya 2-dir, y-dən 1-dir, bitdi. X və z məntəqəsində ən qısa nəyi? Ən qısa yolu istəyir bizdən. X-dən z-ə gəlmək üçün mən bir dənə nə görərəm burada? Bir dəqiqə. X-dən z-ə getmək üçün yolumuzun biri budur, 8 var. Belə gələrəm uşaqlar. Neçə eləyər bu? 4 ilə gəlsəm, 7 də var. Görək başqa nə var? 4 ilə gəlsəm. Amma bizə nə deyir? Bizə deyir ki, bizə deyir belə. Mən heç nəyə səhv köçürtmədim ki, x-dən z-ə, z-dən bura, z-dən x-ə, z-dən y-ə, 3-dür, z-dən də t-yə 7-dir. Görək bizdə sorun yoxdur ki, başqa. 4, 3, 6, yox, 6 nəmiş, 7, 4 ilə 3-ün cəmi eləyir 7. 4 ilə 1-in cəmi eləyir 6. Bu dəmi x ilə z məntəqəsi arasında birləşdirən ən qısa yolu. Məsələn, buradan bura gələrəm 2 ilə. Aha, baxın uşaqlar. Buradan bura 2 ilə gələrəm. Bu elə bir yoldur ki, birindən digərinə. Baxın, bura gedə bilərəmmi? 3, 1, bir də 2. Olarmı? Bəli. Cavab oldu 6. Bizə sadəcə baxmaq lazım idi. Özü bunun istiqaməti yoxdur da, yəni istiqaməti olmayanda özünüz bilirsiniz uşaq, hər yerdən baxa bilərsiniz, amma yetər ki x-dən z-ə gəl bit. Aydındır? Bəli. Cavab olur 6. Bəli. Aynur başa düşdün? Bəli. Buyurun uşaqlar, növbəti sual. 62. 62. Bəli. Nə deyir bizə? Hə. 62-dən sonra növbəti Burada da sual. məndən Hə. 154 almışım, 136 verib. 150-ni çalmısan? 154 almışım, 136 verib. Ola bilər, indi baxaq. Aha. Fərq ismarı götürmək üçün neyiniyib bu?
Və Aynur yazmısan bu sualı? Bəli, yazmışam. Əla. Deyir ki, və hər bir ismarıc üçün A, B, C, D hərfinə istifadə olunur. Bütün 3 hərfli, nəsə bunun 3 dənə hərfi var. O kodlaşdırma məsələsidir. Kod tərtib edərkən bu şərtlər ödənib. Deməli, hansı şərtdir? Əlimizdə A var, B var, C var, D var. Görə nə şərti deyir? Əlimizdə şərtlər budur. Kod D hərfi ilə başlamamalıdır. Aha, D ilə başlamamalıdır. A hərfi ilə bitməməlidir. Deməli, mən nə? D ilə başlaya bilmərəm. Bir dəqiqə. D ilə başlaya bilmərəm, A ilə də bitirə bilmərəm. Hərf sözdə bir neçə təkrarlana bilər uşaqlar. Yəni, hərf təkrarlana bilər, amma D ilə başlaya bilmərəmsə, A-nı, B-ni, S-ni yaza bilərəm. Bir də uşaqlar, A hərfi ilə bitməm, A hərfi ilə, deyir, bitməməlidir. D hərfi ilə də başlamamalıdır. A ilə bitməməlidirsə, deməli, sonda nə ola bilər onda? B, S, D ola bilər, düzdür? A ilə bitməsin, deyir D ilə də başlamasın. Orta üçün heç bir şərt demir, axı, deyir təkrarlanı bilər. A da olar, B də, C də, D də. 3, 4, 3. Neçə edir bu? 3, 36. bəli, 36 uşaqlar. Cavab, yəni 100% düz, 36-dır. Bəli. Başa düşüldü? Bəli. Nə idi Elgün səni burada yoran? Bilmədim mən. Aynurun səhv yazma ehtimalı 0 idi bu sualda, düzdür? Evet. Buyurun uşaqlar, sona qədər bitirək. 70 oldu. Neçə? 70 oldu. 70. 70-dən əvvəl var Aynur. 68. Görüm 68 nədir? Vay, nə pis sualdır bu, nə pis düşüb burada. Bunu harasını kəsək, balacalaşdıraq, ən gözəli. Bir dəqiqə uşaqlar. Bizə deyir ki, A-da 0-1 olacaq. Bu fanodur. Fano. Eşitmisiniz heç fano. Mən bunu müəllimlərə keçirəm. Fano üsulu deyirik biz buna. Amma sizdə fano üsulunun ən qısa variantıdır ki, ağac informasiyanı verir. A üçün kod uşaqlar 0-1 olacaq. Təpədə qeyd olunmur. A-nın kodu olmalıdır. Məsələn, baba buradan bura 0-1 məsələn. Sonra, uşaqlar B üçün kodu yazıb 100. Görək B üçün 100 olurmu? Baxın, təsadüfən olacaq 100. Düzdür? 1, 0, 0 oldu mu? S üçün olmalıdır 1, 1. Baxın, həqiqətən S-yə baxın. 1, 1 oldu. Oldu. D üçün olmalıdır 101. Bir dəqiqə. Həqiqətən oldu. Baxın, uşaqlar, 101 olur. Sonra Y üçün də uşaqlar, baxın. 0, 0. Deməli, 1-ə nə uydu elə? Təsadüfən oldu. E. Bu fano üsludur. Başa düşüldü, nədir bu? Bəli. İndi keçək buranı. A-da 0-0 olmalı uşaqlar. A üçün, məsələn, 0-0 götürmüşəm. Görək, hamısı düz gəlir. B üçün 101. B haradadır? B üçün, bax, B bura ola bilməz. Bu 0-1-dir. A üçün 0-0, B üçün 101 götürsəm. Görək, C-də 10 uyğun gəlirmi? Baxın, belə kəsişdirin, götürün. Uşağa, D-də də 100 yazıbsa, tamamilə doğrudur, həqiqətən. Baxın, kəsişməyə doğrudur və bu da doğrudur. 2 də olacaq C. Aydın oldu? Bəli. Növbəti uşaqlar, buyurun. 70 deyilmişdi, səhv etmirəmsə. Deyir ki, Aynur yazmısan 70-i. Bəli, yazmışam. Aha. Yəni biz bundan Aynur bilsən də çox işləmişik. 1, 2, 4 rəqəmindən neçə 3 rəqəmli ədəd düzəltmək olar? Deyir, neçə 3 rəqəmli deyir? 1, 2, 3 dənədən neçə 3 rəqəmli ədəd deyir və rəqəmlər təkrarlana bilər uşaqlar. Yəni 1, 2, 4, 1, 2, 4, 1, 2, 4. Çünki şərtdə deyir ki, neçə 3 rəqəmli ədəd düzəlt və təkrarlana bilər deyir. 3 hal, 3 hal, 3 hal, 3 də 9, 27. Deməli 1-ə uyacaq B. Sonra deyir, 0, 1, 2 rəqəmi düzülmüş, 2 rəqəminin təkrarlanmadığı və heç olmadığı neçə 3 rəqəmli ədəd var. O, bayaq bir sual yazmışdım ondandır. Rəqəm təkrarlanmayan neçə 3 rəqəm. Bax, bir dənə gəlin tez bazar 3-ü də yazaq. Bunlar asandır, 3-də. Deyir ki, uşaqlar, rəqəmləri təkrarlanmayan 3 rəqəmli ədəd düzəlt. Bilirsiniz ki, 0-la başlaya bilməz deyir deyə. Əvvəldə 1, 2-ni, 4-ü yaza bilərəm. Məsələn, kənarda ədəd düzəltsəm. 1-lə başlasam. Deyir, təkrarlanmasın. 2, 4 yazaram, bir də 0 yazaram. Düzdür? Əgər ortaya 2 yazmışamsa, artıq sona mən 2 yaza bilmərəm. Ya 0, ya da 4. 3 hal, 3 hal, bir də 2 hal. 3, 9, 2, 18. 18 də olacaq harada?
Nə variant oldu bu? D variantı. Keçək indi ikincini həll eləməyə. 0, 1, 2 rəqəmindən düzəlmiş, 2 rəqəminin təkrarlanmadığı və ya heç olmadığı neçə 3 rəqəmli ədəd deyirsə bizdən. İndi deməli, baxsaq bura. Deməli, baxsaq. B-ni də yazdıq. Deməli, görək neçə hal ola bilər. 3 rəqəmli deyir. Bir dəqiqə. Hə, 3 rəqəmli. Özdə ədəd deyirsə uşaqlar, heç bir zaman zaten sıfırla başlaya bilmərəm. Bir dəqiqə. 2 rəqəminin təkrarlanmadığı və yaxud da ki, heç olmadığı hal istəyirsə əgər bizdən. Təkrarlanmadığı hal desə, məsələn, heç olmadığı gəlin halı da götürək. Onda 1 yazaram. Məsələn, 0, 1 yazaram. Bir də 0, 1 yazsam. 4 hal burada olsa, 4 hal burada. İndi 2'nin heç olmadığı, bir də təkrarlanmadığı hala. Məsələn, 1 ilə 2 yazmışamsa bura. İndi belə bir hallar götürəcəyik də. Məsələn, baxın, təkrarlanmadığı deyirsə, gəlin tutaq 2 ilə başlasam, ya əvvəldə, ya ortada, ya sonda gələ bilər. 2 əvvəldə gəlibsə, ortada ya 0 ilə 1 gəlsə, sonda da 0 ilə 1 gəlsə, 2, 2, 4. Düz yazdıq mı? Deməli, burada 0 gələ bilməz uşaqlar. Əvvəldə 0 ola bilməz, 1 olacaq. Sonda 2 olsa, 2 hal, cəmi 2 hal. Deməli, burada da 1 hal, 2 ədəd olaraq, yəni ya 0 ya da ki 1 gəlsə, burada zaten 2 gələcək. 2-ni də 1-ə vursam eləcək 2. İndi hamısının cəmi 4, 4, 8, 10, cavab eləyəcək 12. Başa düşüldü? Birinci bir daha, ikini bir daha izah edirəm. Ola bilsin. Yox, mən başa düşdüm. Bax oğlum, bir daha deyim üstündən keçirəm. 1, 2, 3, çəkdim. 1, 2, 3, 1, 2, 3. Ümumiyyətlə 2-nin təkrarlanmadığı halı götürsən, bilirsən ki, ədəd 0 ilə başlaya bilməz deyir, ya 1 ilə getirəcəksən. 2-nin ümumiyyət olmayan hala 0, 1, 0, 1. Bura elədi cəmi 2, 2, 4 hal. İndi 2-nin təkrarlanmadığı hal, indi olan halı ya əvvəldə gələcək, ya ortada, ya da sonda gəlsə. Əvvəldə gəlsə, ortada 0 ilə 1, 0 ilə 1 ola bilər. Bu eləcək necə? 1 vuraq, 2 vuraq, 2. Bu eləcək 4. Bu necə eləcək? 0 ilə başlaya bilməz deyə 1 dənə gələ bilər. 2 ola bilər və yaxud da ki 0, 1 olsa. 1 hal, təzədən 1 hal, bir də 2 hal. Burada elədi 2 hal. İndi əvvəldə yenə də yalnızca 1 gələcək. Ortada 0, 1 gəlsə, yenə də 1 vuraq, 2 hal vuraq, 1, o da eləcək 2. Ümumi hamısının cəmi bir yerdə bizə 12-ni vermiş olacaq. O da olacaq, 2-yə də uyacaq A. İndi özünüz variantı uyğunlaşdırıb götürəsiniz. Bura qədər ta sual yoxdur ki. Bitdik. Verim. Əla. Uşaqlar, növbəti dəfə arrayımız qaldı bizim, səhv etmirəmsə, düzdür? Array qalıbdır uşaqlar. Array götürəcək inşallah. Arrayda kimin nə sualı varsa çox xahişləm təhvil versin gələn dərsimiz üçün. Bir də... Array bitirmişik versin. Hə, bitirmişsiniz. Onda mən növbəti arrayın izahlarını verəcəm. Bir də uşaqlar, gəlin məsləhət eləyək. Hansı, deyin görüm, ümumiyyətlə qraflarda bu dərəcədə model artıq sorun var sizdə? Xeyr yoxdur. Demirəm, sual zaten olacaq. İndi inşallah testlərlə götürəcəm. Növbəti dərs nə götürmək istəyərik? Biraz qabağa gedək. Elgün, səndən say sistemlərini götürəcəm o öz yerində. Evet. Nə götürsək yaxşı olar?